Gəncə şəhər icra hakimiyyətinin keçmiş başçısı Elmar Vəliyevə sui-qəsdə təqsirləndirilən Yunis Səfərovun vəkili Elçin Sadıqovun onun müdafiəsindən kənarlaşdırıldığı bildirilir. Turan agentliyinin məlumatına görə bu haqda Yunis Səfərovun anası Leyla xanım İsmailovanın ictimaiyyətə müraciətində bildirilib. Müraciətdə qeyd edilir ki, Yunis Səfərov hadisənin baş verdiyi tarixdən iyulun 3-dən ayın sonuna dək müdafiəsiz olub. Leyla İsmailova yazıb ki, üst tutduqları vəkillər onlarla müqavilə bağlamaqdan imtina edib. O vurğulayıb ki, oğlu 25 gündən çox Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində saxlanılıb. Anasının iddiasına görə, orada oğlu işgəncələrə məruz qalıb. Zorla bütün ifadələrə imza atmağa məcbur edilib. İyulun 23-də vəkil Elçin Sadıqovla müqavilə bağlamışıq. Ertəsi gün vəkil ordeni Baş Prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsinə göndərib. Orden istintaq idarəsinə daxil olmasına baxmayaraq, istintaq vəkilə cinayət işinə daxil olmağa icazəsi vermədi.